tamaşaçılarımız Enene Boğçası bu dəfə Şəmkirdə. Gəlmişik bu dəfə Şəmkirə. Hər bölgənin özünün toy və adət ənənələri olduğu kimi Şəmkirin də maraqlı toy adət ənənələri var. Biz də ona görə gəldik ki, görək Şəmkirdə toyda hansı adət ənənələri var. Onu da nəzərinizə çatdırım ki, Şəmkir Bakıdan 399 km aralıqda yerləşir. Nənələr özlərini günə verir burada. Gəldik, çıxdıq qız evinə. Bəy gözlədik, gəlmir, düşmür. Deyir, qız evi gəlsin, mənə şirinliyi versin. Nə istəyirsən, ha, bəy? Nə versələr onu. Şəmkirdə belə bir adət var ki, gəlin evə gələndə çörək, şirin çörək, bax, belə süfrəyə yerə qoyulur. Gəlin onları bir-bir götürməlidir. Ənənə boğçası olan proqramın nümayəndələri buna iştirak edir. Allah sizə elində olmadan əski eləmədi. Sizə qurban olun, bir mahni gəlsin görə. Gəldik, çatdıq Şəmkirin Seyfəli kəndində. Bugün Seyfəli kənddə oğlan toydu. Artıq oğlan evindəyik, hazırlıq işləri başlayıb. Yemək pişirən kim, maşın bəziyən kim, süfrə bəziyən kim. Necəsiz, salam. Nətərsiz? Günümüzə gələk, həmişə bu evə xeyir işlərə gələk. Nə tərsiz, nənə? Ay, nənə, ürəyən qorxurdan. Göyərtin yirsin. Aç göstərqə qurban olum gidim. Həməşə belə toylarda olasınız. Qullunuz belə toylarda olsun. Qollarınız oynamaqda olsun, ay qızım. Amin. Nəvə qucaqlayın, ay qızım. Amin inşallah. Belə, mənim başımın oğlu da gözü dolunca görsün. Yarısı gəlindən, oğlundan, ay qızım. Allah canım. Məhəmizin xalasısın. Hə, ürəyəm qurban olsun. Adınız nədir, nənə? Bən Öşədik. Bən Öşə, nənə. Oy, qadan alma. Az məni çiftədən yazdırırsan, məni biyabır eləyəcək. Kimsi biyabır eləyəcək? Ramiz Rövşənin Bən Öşə, nənə şeiri var. Eşitmiş olarsınız. Az qadan alma, az. Ürəyəm sana qurban, ay qızım. Bək. Nə iş görürsünüz? Ancaq göyərti. Ancaq göyərti eləyirik, qadan alma. Arada da tərxin, tərxin xoş gəlin deyir. Sağ olun, çox sağ olun. Siz kim olursunuz? Bu mənim qaynımın oğlunun toyudur. Adınız nədir? Nabat. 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 Bak, yaxşı. Nənə, deyirəm bu Şəmkirdə qəşən adətlər var. Ha, nə adət? Toy. Toy adəti, ayrı cür aləmdir. O da bu qayda Şəmkirdə, Seyfəlidə qızır. Siz Seyfəlidə yaşayanlardansınız, hə? Hə, ürəyəm qurban, hə, o. Sizə toy elədilər? Bənə da qızım. Neçə gün elədilər? Neçə gün elədilər? Üç gün, iki gün. Neçə gün elədilər? Yoldaşınız qohumu idi? Bənə da qızım. Mana, ağız onda toyumu var idi, qızım. Başıma bir şalı salırdılar, heç ərə baxma, deyirdilər. Qolumdan tutub aparıb bir dama salırdılar. Onda yox idi. Belə şey yox idi, qızım. Az yazdır, məni bir avr eləyəcək. Ata mindirib apardılar, yoxsa maşına mindirdilər. Bir kameramıza da baxın orada. Yox, bu ömüz tikildi. Ömüz Allah tikdi. Yox, ata mindirmədilər. Maşın var idi o vaxtı, maşına mindirdilər. Məni qur olmayıb, bir volqa var idi kəndimizdə, kirvəmizin. Ona mindirdilər, gətdilər, ay qızım. Əsas oldu ki, toy elədilər də, yüngülvari. Yüngül bıngıcə beləcə dana, adı oldu ki, toy oldu da. Kişi ilə nətər oldu, tanış oldu? Ay, bəcə, kişi ilə qonşuyduq, valla.
Qonşuyduq, qonuyduq, nə bilim mən. Neçə yaşınız var idi onda? Onda 16. 16. Hə, onda sevdisə? Hə, val. Nətər oldu bə? De, nə bilim, ay kızım, sevdik dana bir. Qızıldan sandıqda nəyiniz var, nənə? Ağac gözlərinə qurban olum, elə şey yoxdur, ay kızım, valla. Qızılın yoxdur, nənə? Yox, yox, onda qızılzadı yox idi. İndi də yoxdur, vermədilər uşaqlar. Uşaqlar Allah özü sağ eləsin, özlərini eləyər, mənə nə eləyəşdilər, onlar olsun, mən olmasın. Hə, sandıq da yoxdur. Yox, rəyəm qurban, sandığım zam yoxdur. Can mən öşə nənə, can. Rəyəm qurban, bir avr olədik mənə qızım, toba. Bütün diftəhnədən danışdırdı məni. Yox, yaxşıdır. Əbbi danışdın, ha? Can, Allah ömür versin nənə. Mən bir dənə gedim, görüm orada məyə göz qaş eləyirlər ki, nəsə başqa şey var. Gelim onları çəkim, gəlim. Rayonlara zada gedirəm. Əvvəllər görürdüm belə şeyləri, indi görmürəm. Xoş gəlirsiniz, çox sağ olun. Sizinkidir? Nəvəmdir. Nəvənizdir, hə, Allah saxlasın. Qızdır oğlan. Oğlan. Siz nəyə olursunuz evin? Qonşu. Siz gəlmişsiniz, kömək edir. Kömək edirmək. Çox sağ olun. Sizinkidir? Nə, o da nəvəmdir. Hə, Allah saxlasın, elə iki dənədir. Yox, altı dənədir. Salam, salam. Nə gözəl çalmadı. O gün mən də belə eləmişdim. Hər çalmanı. Necəsiz? Sağ ol, yaxşıyam. Siz nəyə olursunuz evin? Biz qonşuları. Qonşular gəlib kömək eləyir. Həm qonşu, həm qonşu. Orada nə var? Orada kabab çəkəmək. Hə, kabablar? Toy mübarək, mübarək. Nənələr özlərini günə verir burada. Can, bıçaqla nənə. Qorma, qorma. Hoş gəlin. Ha, qızım, hoş. Həməşə belə toyə eləsən. Həməşə belə şəddiyə eləsən. Mənim qudam öydü. Belə gözəl yerlərə eləsən, qadana. İkinci dəfə Şəmkirdə çəkirəm, elə sizin toyla süftə eləyirik. Qadanalım, elə həmişə gələsən sən bizim toylara. Həmişə. Sağ olun, çox sağ olun. Siz ancaq kartof işinə siz baxırsınız. Kartofa baxırıq, kebaba kartof soyuruq, fənə qərə bizim sənətimiz budur, qadanalım. Yemək işinə siz baxırsınız. Yemək işinə biz baxırıq. Bu evi nə olur? Toy evinin qudasıyam mən. Qızım hem gəllimdir, böyük qızım. Siz nənə? Oğlanın atası kişinin dayısı oğludur. Biz qohumuq, hamımız qohumuq. Həm də gəlmişsiz yemək işlərini kömək eləsin. Pul verəcəklər? Yox, biz pulsuz işləyirik, qadın alın, biz pulsuz işləyirik. Pul nədir? Hə, bu da nəvəmdir. Bu da nəvəmdir. Hələ bir dənədir. Yox, çoxdur nəvəm, bu nəticəmdir. Hə, inşallah bundan da görəsiz, kötücə. Onda da gələsiniz, onda da toylar əlin. Amca subaylara inşallah. Amin. İnşallah. Bu nə bişirirsiniz? Bir dənə mənə deyin, nə yeməklər olur Şəmkirdə toylarda? Şəmkirdə buzatma, ondan kavab, döymə, tikə, ona kartof, cücə, xoy, nə desən, nə desən var Şəmkirdə? Soyuq gəliyən yeməklər, hə. Bu sizin toy olub da əvvəllər. Hə, olub. Bu yeməklər bişirilib o toyda? Hə, hər yerdə pişiririk, hər sizin toyda. Bu yeməklər pişirildi ya yox? Pişirilir, ha, məşə pişirilir. Hep bizim toyda da, qonşu toyunda da, qohum toyunda da, Şəmkirdə vəbcə qəşək toylar olur. Hə, görək də, görək, görək. Görək. Sən gör, bugün burdan nə təri hərəkət olacaq. Nə qəşək sırğadı. Hə, hələ belə gözəl siqo görməz. Belə gözəl sepim də var, anam qurban. Anam qurban, mən elə belə şey... 10 rubl. Kim verib bunu? Hə? Bunu çalın bana. O vaxtı. Siz kimə verəsiniz? Hə? Mən də belə nəvəmə. Gəlini almışam, nəvəmə verəcəm mən də bunu. Elə bir dənə nə? Hələcə bir nəvəm var yanımda. Allah başa tam deysin, 10 dənə nəvəm var. Həm də yanımda bir oğlan, bir qızdır. Mən də qızıma verəcəm. İnşallah. Mən də deyəcəm, ha qızım, bunu sənə patarsa verəcəm. İnşallah o da çox o 20, 30 il, 40 ildən sonra. Yox, qızım, elə bir 10 ildə, bir 5 ildən sonra verəcəm nəvəmi. Həəə, həbətçi eyli qalıb. Bizdə 15 yaşında verirlər qızı, anam qurban. Bizi də verdilər, niyə imkan vermirsiniz danışsın? 15 yaşda getmişsiniz siz de. Mən özüm 15 yaşında etmişəm. Mən özüm 15 yaşında kişi bəyənim, o sənə kişi bəyənim. Hansı da kişi, hansı? O başda ağbaş, çəkərsən.
Xudayam, gəlib ayrıcə ikimizi çəkərsən. Hansı yoldaşınız? O papaqlı var, ey, bərdən o papaqlı, bax o. Əsada olan, hə, sizin yoldaşınız. 15 yaşında o məni beyəm. Bəs siz nə tər oldun deyə? Mən də onu elə bəyənmişəm, belə dağlar qoynumda. Elə görüşəndə də dağlar qoynumda. Elə həmişə dağlar qoynumda beşik fəsli. Onun adı Əşrəf, özünün də adı Gəməndir. Gəmən. Hə, bəli, bəli. Bacınızdır. Bacıyıq. Elə ki bacısız. Yox, 7 bacıyıq. İnşallah. Bir dənə də qardaş olar. Qardaşımız var idi. Biri rəhmətə gedib, biri durur. Kızım, həməşə belə çəmənliyə eləsən. O kimdir, o kimdir? O mənim oğlumdur, bu da bacımın oğludur. Bax, bunun oğlu. Maşallah, maşallah. Həmişə toylarda olasınız. Sizi biz görmək... Sizin kanalı biz görməkdə çox şadıq. Allah canınıza sağlıq versin. Allah kanalınızın rəhbərinin canına sağlıq versin. Sizlə bağə. Biz həmişə izləyirik bu kanalı. Gözəl kanaldır. Siz də qismətli gəlib çıxırsınız. Çıxdıq Seyfəliyə. Allah şükür. Allah Seyfəli gözəl yerdir. Azərbaycanımız bir nəvəm var. Allah haqqı. Gecə hamı yatışır, sizin kanala baxır, sizə baxır. Aynən, mən ona baxıb yatacaq. Allah haqqı. Buradadır həmin nəvəm. Həmin nəvəm buradadır, indi gələcək, görkəzəcək. Bu qızıl sizdə var, nənə? Yox, qızılım yoxdur qadınalım, mən. Mən qızılsızam, yox qızılsızam qadınalım, yox. Elə bu paləcə yüzükdür, bunu mənə oğlum patarka verim. Nələr söylədilər, gördülər elə. Soyutmadır. Hə, bu soyut. Bəs bu nədir? O, bozatma sos deyirlər. Bax, ondandır. Onu tökəcəksin onun üstünə. Onu da onun üstünə tökəcəyik. Və bu nədir? Bu da həmin şeydir. Soğan da onun içindəki. Soğan. Hə, bu toyda üstünü təşkil edəcək kebablar. Sağ olun, çox sağ olun. İndi gələcəm siz tərəfə də. Lülə işinə siz baxırsınız. Nə tərsiz? Seyfəli kəndin kebab işləri sizdən. Bəli, bəli, elədir. Oğum deyirsiniz? Yox, yaxınıq. Yaxınsınız. Neçəyə gedirsiniz toylara belə kebab pişirməyə? Biz pulsuz almırıq. Yaa, pulsuz deməyin ki, gedirəm. Pul almırıq. Nə qədər verirlər bunlara, toylara? Kəndi belə deyək ki, elə pul almırlar, yüngülvari. Siz nə verərsiniz, verərsiniz. Yüngülvari, bunlar bizim xeyirlərin hamısını, xeyir işlərin hamısında iştirak edirlər. Yüngülvari nə qədər verir? Nə bilmə, kimin gücündə nə çatırır? Gündə bir 50 maddi, 100 maddi, 200 maddi, 300 maddi, nə qədər? 100 maddi. Yalındır, 150 maqalı. Hə, indi siz bunu bişirin qəşəm. Orada qoyublar bişməyə. Mən bunun dadına baxım, görüm ki. Məlim adınız nə oldu? Binnət. Binnət ustanın bişirdiyi kebabların dadı nə tərdir? Unutmayın ki, haradayıq? Seyfəli torpağındayıq. Öz torpağımıza bağlıyıq. Azər milləti var. Gəl unutma Azərbaycanı. Söylə ona Tayhanı. Gəssəniz də hər yanı səfalı cənnəti var. Azərbaycan bir cənnətdir, gözəlliyi bil hikmətdir, verilən əla qiymətdir, yaradanın qüdrəti var. Sizi gözdən qoymaz bir an, damardan axır eyni qan, bu toyu büsatı yaradan xalqın cəmiyyəti var. Hə? Sinəm coşur çağlayır, vətən özünə bağlayır, ayrılıqdan kür ağlayır, Şəmkirin nəzakəti var. Özüm yazmışam. Nəzakət özünüz sizə. Elə bir dənə də şeiriniz? Çoxdur, nə bilim mən elə. Şiir həsr eləmişsiniz hansısa şeiri? Hə, az yaman yazmışam. İndi yazmışsınız, yoxsa cavan vaxtı? Yox, indilərdə. Nə yazmışsınız, bir dənə, bir bəhd deyin görüm. Doğru yol göstərirəm mən sənə, oturub-durub dalaşırsan sən yenə. Sevgilinin heç baxmırsan üzünə, taliyinə niyə bilə baxırsan? Əlindəki qab-qacağı atırsan, məni öldürər bir yavrı ilə televizyonda görmək. Qab-qaşıq atırır evdə kişi. Atan da atır, dana indi bir dənə atır. Ay, ay, ay. Dalaşırsınız, hə, tez-tez? Yox, dalaşmır, niyə? Hə, hirslənəndə atır. O məni çoxdan sevib, 5-ci sinifdən. 5-ci sinif, bir yerdə oxumuşuz məktəbə? Bir yerdə, bir sinifdə oxumuşuz. Hə, bənətər oldu, yazdı, məktubla yazdı. Məktubla. Nə yazmışdı yadınızda orada? Birinci, ikinci cümləri. Onda 5-ci sinifdə yazıb məktubu. Hə. Sevgi məktubunu. Elə bilə yazmışdı, nə bilgin. 5-ci sinifdə sevgi sor. Nə yox?